Azərbaycan Hərbi Dəniz Qüvvələrinin nümayəndə heyəti Qaradənizdə keçirilən minalara qarşı əks tədbirlər, dalğıc hazırlığı kurslarında iştirak edib. Müdafiə Nazirliyindən verilən məlumata görə, müxtəlif ölkələrin hərbi dənizçilərinin də iştirak etdiyi kursda minalara qarşı mübarizə üsulları, dənizdə antiterror əməliyyatları və infrastrukturun mühafizəsi mövzularında briefinglər təqdim olunub və tərcümə mübadiləsi aparılıb. Qeyd edək ki, hər il keçirilən bu kursun əsas məqsədi regional və qeyri-regional tərəfdaşlar arasında, eləcə də NATO ilə münasibətlərin qurulması və qarşılıqlı uzlaşmanın təkmilləşdirilməsidir.